Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünlərim pomidor turşusu hazırlayıram. Bunun üçün istədim sizlərlə paylaşım. Bizə pomidor lazımdır, belə yaşıl biber lazımdır. Əvvəlcədən pomidorumuzu, biberimizi yumuşuq. Sonra bizə lazımdır şüyüd, toxumu, şüyüd, nanə, sarımsaq. Dəfnə yarpağı lazımdır. Hamısını əvvəlcədən yuyub təmizləmişik. İndi isə keçirik bankalarımıza yığmağa. Əvvəlcə pomidorlarımızı yığırıq, sonra nanəmizi qoyuruq. Quru şüyüdümüzü qoyuruq. Petruşkada qoyuruq, dəfnə yarpağını qoyuruq. Bibərimizi çəngər vasitəsilə deşirik. Acı bibər də qoyuruq içərisinə. Yaşıl bibər də. İkisindən də zövqə görədir. Sarımsağımızı da əlavə edirik. Yəni bibərləri yerləşdirmək sizdən asılıdır. Daha sonra suyumuzu qaynadırıq. Bankalarımıza qaynamış suyu əlavə edirik. Bankalarımızı ağzına kimi doldururuq. Sonra qazanımızda suyu ilıq edib bankalarımızı yerləşdirib qaynayırlar. Artıq bizim pomidorumuza baxırıq. Pomidorlarımız bişibdir. Daha sonra üzərinə duz əlavə edirik. Bağlayan zaman bir xörək qaşığı duz əlavə etdik. Bir xörək qaşığı şəkər tozu əlavə etdik. Sonra hərəsinə bir çay qaşığı uksus əlavə edib bankalarımızın ağzını bağlayırıq. Artıq bizim turşularımızı ağzını bağlayırıq. Şəkər tozunu turşuya, pomidor turşusuna əlavə etdikdə çox ləzzətli olur. Ona görə də hərəsinə bir xörək qaşığı məsləhət görüm, siz edəsiniz. Bankalarımız, turşularımızın ağzını bağladıq, artıq hazırdır. Bəyənirsinizsə sizlər də bu üsulla hazırlayın. Kanalımıza dəstək olun. Bir daha təşəkkür edirəm.